Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanla bu sahədə yeni dövr başlayır. Qəzet, çap mediası ilə məşğul olmasına baxmayaraq, onlayn medianın da dövlətdən dəstək alması məsələsinə Akif Aşırlı vacib bir amil kimi yanaşır. Həm ənənəvi media, həm onlayn media, media subyektləriyik. Yəni biz media cəmiyyətinə daxilik və biz bir-birindən fərqli, yəni peşələrin sahibi deyilik. O baxımdan, yəni ənənəvi mətbuatda olan problemlər onlayn mediada da var. Onlayn media bilirsiniz yeni medianın elementləridir. Yəni bu yeni inkişaf strategiyasını özü üçün müəyyənləşdirən və sürətlə inkişaf edən bir media qurumudur, bir media strukturudur. Onun üçün də problemlər bundan ibarət idi ki, yəni bunların hüquqi statusu hansı şəkildə ola bilər və maliyyələşmə sistemi hansı şəkildə, yəni dövlətin dəstəyi hansı şəkildə ola bilər? Mediada islahatlar məsələsində xüsusi bir nüans var. Dövlətin maraqları və onun təhlükəsizliyi. Çünki dövlətin təhlükəsizliyi həm də onun mediasında oxucunun və ya seyircinin də təhlükəsizliyidir. Burada əsas rolu peşəkarlıq səviyyəsi oynayacaq. Kadr potensialı dəyişməlidir. Yəni biz təkcə operatorlar deyək ki, reportyorlar yox, eyni zamanda yeni bir sistemə uyğun deyək ki, medianın bazarlanmasında, medianın işinin qurulmasında menecmentlərə ehtiyac duyuruq. Ancaq bunu biz hazırlaya bilmirik. Sadəcə Bakı şəhərində yəni müəyyən ünvanlara qəzet çatdırmaqla işimizi belə deyək də qururuq və bu da məhdudlaşır. Axı Azərbaycan təkcə Bakı şəhərindən ibarət deyil. Bunun Naxçıvan Muxtar Respublikası var, əyalətlər var. Yəni geniş böyük bir çevrədə biz oxucu kütləsindən belə deyək ki, məhrum oluruq. Bir məsələ də xüsusi diqqəti özünə cəlb edir. Burada media sahəsində çalışanların peşə etikası və vəzifələrinin icrası ilə bağlıdır. Artıq həm TV, qəzet, radio ilə bərabər onlayn media, blogger, səhifə admini və s. də məsuliyyət sferasına daxil edilir. Peşə etikasını dəfələrlə pozan, ümumiyyətlə fəaliyyətində müəyyən qanunsuz əməllər, belə deyək ki, ehtiva edilən media strukturlarının fəaliyyəti ilə bağlı hüquq mühafizə orqanlarına təqdimat verilməsi sanılıb oraya, daxil olunubdur. Yəni, bu da bizim üçün bir məsuliyyətsiz jurnalistikanın, belə deyək ki, cəmiyyəti narahat edir. Həm də peşəkar medianı narahat edir. O strukturların yəni bizim yəni peşəmizdən sui-istifadə edən o müəyyən bir qrupun kəsiminin fəaliyyətini məhdudlaşdırmana xidmət edir. Azərbaycan jurnalistikasının deməli, keyfiyyət dəyişikliyi olmalıdır. Beynəlxalq standartlara uyğunlaşdırılma prosesi getməlidir. Müxtəlif dilli media strukturlarının yaranması və beynəlxalq media şəbəkələrinə bunların inteqrasiyası. Xatırladaq ki, Prezident İlham Əliyev Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalayıb. Fərman əsasında Azərbaycan Respublikasının medianın inkişafı agentliyi publik hüquqi şəxs yaradılıb. Azərbaycan Respublikasının medianın inkişafı agentliyinin nizamnaməsi təsdiq edilib.